Hər vaxtınız xeyir. Ağdamda sakinlərin bu günlərdə köçəcəyi binaların içərisində təmirli evlərə girmişəm. Çünki məndən xahiş etmişdilər ki, təmirli evləri də çəkim. 2 yanaşı 3 otaqlı evdir. Deməli, bunun biri baxır həyətə tərəf. Yanındakı baxır məscidə tərəf. İndi ikisini də sizə göstərəcəm. Bax, bu həyətə girən, həyətə baxan evdir. Bax, bu belə bir qonaq otağıdır. Görürsünüz, bax, balkonudur. Həyətə baxır, bağçaya. Dənə pəncərə. Belə sadə, zövqlü, qəşəng aboy vurublar. Mən açıq rəngli, monoton aboyları bəyənirəm. Xoşuma gəldi. İşıqlı görünür, qəşəng ağdır. Hamam. İkinci sanitar qovşaq. Mətbəx. Mebeli də qoyulub. Xeyir olsun sahibinə. Bu balkonda həyətə baxır. Bu bir otaq. Yataq otağı. Bax, bu pəncərə bayaq göstərdiyim həyətə baxır. Bu 2 bina ilə arasındakı yaşıllığa baxır. Buradan üzü bu tərəfə, dağlara, Xıdırlı tərəfə qəşəng mənzərə var. Bu isə növbəti otaqdır, 3-cü otaq. İndi bunun qapı bir qonşusunda olan 2-ci 3 otaqlığını göstərirəm sizə. Buradan çıxdıq, giririk bu bir sevə. Bu da 3 otaqlıdır. Burada girən kimi solda bir dənə otaq. Baxın, pəncərəsi bunun baxır məscidə. Görürsünüz, bu video elə bir ölçüdədir ki, məscidi uzaqda göstərir. Amma əslində məscid çox yaxındadır, buradan belə gözlə baxanda yaxın məsafədədir. Buranın qarşı tərəfi açıq hava altında İşğal Muzeyinə düşür. Yəni bu pəncərələr, bu eyvanlar açıqlığa, parka açılacaq. Onun paralelində də məscidin qarşı tərəfində mərkəzi park olacaq. Üzü bu tərəfə də Muğam mərkəzi görünür, Ağdam City Hotel görünür. Yəni bu ev yola baxır. Köhnə 20 Yanvar küçəsi. Bu bir otaq. Hani burada məlumat aldım ki, 3 otaqlı mənzillər 78 kvadratdan 83 kvadrata qədərdir. Qəşəng iri balkonları var. Bax, burada qəşəng balkon var, iri. Yəni 78 olanı da var, 83 olanı da var. Bu o deməkdir ki, 3 otaqlı mənzillər layihələndirməsinə görə fərqlənir. Hamısı eyni deyil. Hamam, sanitar qovşaq birlikdə. Bu isə tək ayaq yolu. Mətbəx. Mətbəxin də ayrıca balkonu var, kiçik də olsa. Yəni bu evin 2 balkonu var. Nədənsə bu 3 otaqlı mənə yandakı 3 otaqlıdan daha geniş göründü. Bax, bu yataq otağının da pəncərəsi düz məscidin minarəsinə baxır. Yan pəncərə üzbəüz bina ilə olan həyətə. Bunların hamısının sahibləri bəllidir artıq. İlk püşkatmada paylanan evlərdir bunlar. Xeyirli olsun. Xoş günlər görəsiniz içində. Adamlar köçüb öz evlərində məskunlaşıb rahatlaşandan sonra biz Ağdam məmənin bir bölümünü də şəhərdəki böyük qayıdışdan çəkəcəyik. Sağlıq olsun. Allahın izni ilə hər şey qaydasında olsun. Biz də gəlib sizin bu gözəl evlərdə məskunlaşmağınızı işıqlandıra bilək.